Erastun Bey, zenciri yüz üstüyorum. Alo. Alo. Erastun Bey. Selam Kurban Bey. Salam salam. Ben link atmıştım size. Kurban Bey, ben istemiyorum bu müzakerelere müdahale edeyim. Çünkü buyurun. oradan çok vardı meselelerdi. Siz herşeyler özlerden almışız. Sadece bayağı bir şey işittim. Evet. İstedim bunu aydınlık getireyim. Biz platformasında Qubad İbadoğlu təsisçilərdən biri olubdu. O platformanın əsas ideya verənlərindən biri, birincisi mən olmuşam. Ha. Deyin bilərsiniz. Və həmin platforma zamanında Azərbaycanda həqiqətən ən ciddi platforma olub. Məsələn, heç bir telekanal bu günəcən, heç bir müzakirə 22-24 min canlı baxışla müşahidə olunmuyor. Bu o platformada olubdur. Ama çok təəssüf ki, sonradan orada başka maraqlar başladı təmsil olunmağa. Yeri gelmişken o platformanın hemen o Biz TV'nin veya da o platforma Biz TV ters olunan adam başka kanallarda olan müzakirelere herkes bakabilir. Ben demek olar ki her müzakirede terter meselesini orada kaldırmışım. Tabii İlham İsmail'in hoşuna gelmeyip, o ya kiminse hoşuna gelmeyip, bu ben hiç zaman ona destek vermeyip de bunu da demeliyim. Yani yanlışlık yaranmasın insanlarda. Sonra ben bir hadise oldu, bunu da deyim. Bu barədə ben yazmışam Facebook profilinde. Orada bir kadın davet olundu o televizyaya. 21. yılın Martında. Vaktiyle şahidi təhbir eləmiş bir kadın. Ben hemen o şeyden sonra artık Mübariz İbrahimov təhbir eləmiş bir kadın. Ben ondan sonra artık Ahlaksız oradan kadın, imtina ha. elədim. Ben oradan imtina elədim. Yani ki yazdım bu barədə öz Facebook profilimdə və tərk elədim. Yani bunu dəqiqləşdirmək istəyirdim ki bu platforma Qubad İbadoğlu'nun olduğunu. Başlayalım bunu. Erasun Bey, o platformada oldukça faydalı mövzular da müzakirə olunurdu. Kifayət qədər faydalı və mən özümlə sevə-sevə qulaq asırdım. Mənim deməklə bir başqa şey oldu. Mən 2018-ci ildə Qubad İbadoğluna və başqa partiya sədrlərinə canlı efirdə müraciət elədim ki, ey adamlar, gəlin birləşin, bir yerdə mübarizə aparaq, rejimi dəyişdirək, yəni məqsəd yönlü fəaliyyət göstərək, konkret vəzifə qoy qarşımıza. Qubad İbadoğlu mövzudan qaçdı. O bugün de həbsdədir. Ona görə desək ki biz birləşib rejimi həll eləməmişik. Ayrı ağırlıqda aparılan mübarizənin heç bir effekt olmayacaq. Qurban Bey, tamamilə razıyam. Və bugün mən bir yazı dərc eləmişəm Facebook səhifəmdə. İflasdan necə qaçmalı? Və orada göstərmişəm iktidarın da, müxalifətin də səhvlərini və ümumiyyətlə ölkənin bu vəziyyətə gəlib çıxmasının səbəblərini Azərbaycan müxalifəti birləşməyəcək heç vaxt. Mən o barədə çox optimistəm. Bilirəm ki, bu olmayacaqdır heç zaman. Bunun çox müxtəlif səbəbləri var. Kimlərsə öhdəliyi var ki, birliyə yol verməsin. Kimlərsə öz şəxsi iddialarını hər şeydən o qədər üstün tutur ki, özünü lider görür. Yalnız hamı onun ətrafında birləşməlidir. Hamı onun qarşısında diz çökməlidir, baş əyməlidir. Bu səbəbdən o heç vaxt olmayacaqdır. Ona görə, əgər biz Azərbaycanın gələcəyini düşünürüksə, tamam yeni bir formatda yeni bir qurum, yeni bir hərəkat meydana gəlməlidir. Oradan mən heç bir şey gözləmirəm. Açılım deyirəm sizə. Ben duran dedim da, eğer bunlar doğrudan da mübarizə aparmaq istəyirlərsə, bütün partiyalar yığışıb, en azı bir dənə heç olmasa partiya qoyaq ortalığa. Yani bugün Azərbaycanda iki qüvvə var. Mübarizədə hədəflər var da, böyük hədəflər var, kiçik hədəflər var. Kimlərsə kiçik hədəflərə nail olmaq üçün böyük-böyük ideyalar güya atır ortaya, məsələdə hədəfləri çox kiçikdir. Belə də məişət səviyyəsində. Böyük ideyaları olan insanlarla kiçik hədəfləri olan insanların işbirliyi heç zaman tutmayacaqdır. Ona görə mən düşünürəm ki bu mövzu heç aktual da deyil artıq Azərbaycan üçün. Təşəkkür edirəm. Mən istəyirəm müdaxilə edərəm. Təşəkkürlər. Xoş olun. Sağ olun. Sağ olun. Minnətdaram. Dostlar, mən Erastun Bey'in bu yazısı doğrudan da çox faydalıdır. Elə yeri gəlmişkən yaxşı yadıma saldı. İflasdan necə qaçmalı? Canınızı mən sizə təqdim edeyim. Sonra davam edək. Erastun Bey yazır.
iflastan necə qaçmalı? İllər boyu göstərilən çalışmalara və səylərə baxmayaraq, bütün sahələrdə olduğu kimi iki mühüm, belə də böyüdüm bəlkə bunu mən, hə? Belə böyüdüm ki, sizə rahat görəsiz, olar ya. Deməli, illər boyu deyə göstərilən çalışmalara və səylərə baxmayaraq, bütün sahələrdə olduğu kimi iki mühüm istiqamətdə də heç nə dəyişmədi. İqtidarın cəmiyyətə və apolinslərinə münasibətində, bir də hakimiyyətin rəqiblərinin siyasi reallıqları anlamaq və buna uyğun mübarizə taktikası seçimində. İqtidarın yalnız repressiv metodları məqbul və yeganə effektiv saymasına rəğmən, onun oponentləri israrla mübarizəni bunun qarşısını almaq istiqamətində qurmaq istəmədilər. Nəticədə, ikincilər daim hakimiyyətin repressiv siyasəti qarşısında aciz qaldılar. Birincilər isə ilğım effekt olan aşırı özgüvən qazanmış oldular. Beləliklə də 10 illiklər boyu heç bir dəyişiklik baş verməyən ölkə, onun xalqı və siyasi sistemi sürətlə uçuruma yuvarlanmaqdadır. Son aylar baş verənlər isə həmin prosesin artıq görünməz xarakter aldığının əlamətlərinin göstəricisidir. Dəyərləndirmənin çox pessimist olduğunu deyə bilərsiniz, amma bunu iddia etmək üçün onu ilk növbədə əsaslandırmaq lazım gələcək. Ortada olan və artıq bütün çılpaqlıqları ilə görülən nəticələr isə belə əsaslandırmalar üçün heç bir şans vermir. İqtisadi göstəricilər durmadan aşağı düşür, sosial problemlər dərinləşir, idarə etmə mexanizmləri olan qalan səmərəliyini də itirir, ölkə artıq tərk etmiş olduğu hüquq müstəvisindən daha da sürətlə uzaqlaşmağa davam edir, kriminallaşma artır. Bunun adına istər elmdə, istərsə də siyasi praktikada sistem böhranı deyilir. Sistem böhranının əsas əlamətlərindən biri də göz qabağındadır. Hətta vəziyyəti yaxşıya doğru dəyişmək üçün atılan istənilən addım onu vəziyyəti əksinə bir qədər də pisləşdirir. Sistem böhranının ikinci bir əlaməti, tərəflərin perspektivlə bağlı yanlış hesablamaları da aydın görünməkdədir. İqtidar vəziyyətin qarşısında sınanmış vasitə hesab etdiyi güc yolu ilə ala biləcəyinə, onun apponentləri vəziyyətin pisləşməsinin hakimiyyətə qarşı olduğunu və müxalifətin maraqlarına xidmət etdiyinə əmindir. Halbuki hər iki tərəf səhv edir. Çünki sistem böhranı istisnası olaraq bütün tərəflərin əleyhinə işləyir. Ona görə ki, sistem böhranı ümumilikdə ölkənin süqutuna aparır. Süqut baş verən ölkədə isə qalib olmur. Buna siyasi leksonda failed state və ya dilimizə tərcümədə uğursuz dövlət deyilir. Hələli Azərbaycan fragile state adlandırılan və ya dilimizdə kövrək dövlət deyə biləcəyimiz mərhələdədir. Son 50 ildə belə mərhələyə qədəm qoymuş dövlətlər isə bunlardır. Əfqanistan, Liviya, Suriya, Yəmən və s. Bəzən buraya Tunis və Misir kimi ölkələri də daxil etsələr də əslində belə yanaşma mübahisəlidir. Çünki hər iki ölkədə kritik vəziyyətlərdə məsuliyyəti və idarəçiliyi öz üzərinə götürməyə hazır, həm də qadir olan daxili irarxiya mövcud olub ki, bu da silahlı qüvvələrdir. Məhz onların müdaxiləsi sayəsində iflasın qarşısı alınıb və ya onun baş vermə müddəti uzadılıb. Azərbaycanda belə bir potensial alternativ də yoxdur, çünki silahlı qüvvələrin rəhbərliyində olan generalitet həm mülki hakimiyyətdən daha dərin kriminallaşıb, həm də heç olduğunun özünü də idarə etmək qabiliyyətində deyil. Bəs belə olan halda çıxış yolunu harada və nədə axtarmalıyıq? Bu barədə yazının davamında inşallah biz ümid edək ki, hörmətli Rəsul bəy bu suala da öz yazısında cavab tapmağa da kömək edər.